Nə üçün biz Qurandan təsirlənmirik? Nə üçün biz Qurandan təsirlənmirik? Bu sual bizim çoxumuzda narahatlıq doğurur. Nə üçün Qurandan təsirlənmirik? Bizimlə Qurandan təsirlənmək arasına nə maniyələr girir? Nə üçün biz sahabələrin Qurandan təsirləndiyi kimi təsirlənmirik? Birincisi, səbəblərdən Turul Həcl bil Quran. Qur'anı uzun müddətlik biz tərk edirik. Qur'andan uzun müddət aralı düşdükdə qəlblə Qur'andan təsirlənmək arasına sanki pərdə çəkilir. Və bu da müsəlmanın etdiyi böyük günahlardan olur, əzəmətli. Və ona görə Allah Rəsulü sallallahu aleyhi ve sellem qiyamət günü gələcək və Qur'anı tərk edənlərdən Allaha şikayət edəcək. Və qalə Rəsulü ya Rabbi innə qavmi ittəxadu hədəl Qur'anı məhcura. Allah dedi ki, Peyğəmbər deyəcək ki, ey Rəbbim, qövmüm bu Qur'anı tərk elədi. Sən də bugün Qur'anı tərk edib, aylarla, həftələrlə Qur'anı oxumursansa, qorx ki, qiyamət günü sənin Peyğəmbərin, sənin Rəbbinə şikayət edəcək. İkinci Qur'andan təsirlənməməyin səbəblərindən qəlbdə xəstəlik, qəlbin sərtləşməsi. Qur'anla birinci olaraq xitab olunan, müraciət olunan qəlbdir. Və Qur'anın ayələri, Qur'anın möizələri, Qur'anın ibrətlərindən faydalanan da salamat qəlbdir. Amma o qəlb ki, o qəlbi günahlar əgər xəstələndiribsə, haram şəhvətlər o qəlbə hakim kəsilibsə, Qur'andan təsirlənə bilməz. Allah Qaf surəsində buyurur, İnnə fi zəlikə lə zikrə. Həqiqətən bunlarda, bu oxunanlarda, bu ayələrdə ibrət var, böyük nəsihət var. Amma kim üçün? Limən kənə ləhu qalbun, qəlbi olan üçün. Yəni, hamının qəlbi var. Amma burada diri, salamat, sağlam qəlb. Əv əlqəs səmə və hava şəhid. Özü də şahid olduğu halda qulaq verər, dinləyərsə. Üçüncü səbəblərdən Qur'anla nə üçün təsirlənmirik? Qafillik və əyləncəli işlərlə məşğul olmaq. O insan ki, dünya ona hakim kəsilib, dünyanın bərbəzəyi hökmranlıq edir insanın qəlbinə. Belə insan Qur'anın təsirini duya bilməz. Qur'anın şirinliyini dada bilməz. Belə insanın halı qəflət və üz döndərmək arasında dövr edəcəkdir. Ənbiya surəsində Allah da buyurur, Mə yətihim min zikrim min Rabbihim muhdəfin illə istəməuhu və yələbun. Onlara Rəbbi tərəfindən təzə hər hansı bir zikir, ibrət dolu ayələr gəldikdə onlar onu əylənərək dinləyirlər. Allah da qınıyır. Və həmçinin səbəblərdən Qur'andakı ayələrin mənaları təfsirini maraqlanmamaq. Qur'anın mənalarını bilməyə səhlənkar yanaşmaq, Qur'andakı ayələrin mənalarını öyrənməmək, təfsirə qayıtmamaq insanı Qur'andan təsirlənməyə mane olur.
İnsan necə təsirlənsin ki, başa düşmür. Oxuyur, heç nə anlamır. Ona görə İmam Ət-Tabari rəhməhullah, hansı ki təfsir yazan təfsirçi alim, deyir ki, İnni lə'əcəbu mimmən qara'l Qur'anə və ləm yə'ləm təvilehu keyfə yəltəzdü bi qiraətihi. Mən təəccüblənirəm. O insan ki, Qur'an oxuyur və Qur'anın mənalarını, təfsirini bilmirsə əgər, qiraəti ilə necə ləzzət alacaq? Əgər bu səbəblər bilindisə, bildiksə ki, səbəblər nədir, nə üçün təsirlənmirik, onda Qur'anla təsirlənmək üçün səbəblərdən birincisi nədir? Daim Qur'anla məşğul olmaq. Qur'anla olan əlaqəmiz uzaq olmasın. Yaxın olsun. Və sonra başqa səbəblər də var. Yəni, Qur'anla təsirlənmək istəyən insan Qur'an oxuyarkən qəlb hazır olmalıdır. Qəlb fikirlər dünyada dolaşmalı deyil, dünyanın zibilliklərində. İbn-i Qeym deyir ki, əgər sən faydalanmaq istəyirsənsə Qur'andan, qəlbini toparla. Qur'an tilavət edərkən, Qur'an oxuyarkən qəlbini o ayələri dinləməyə toparla. Qəlbini cəm et. Yəni, nə üçün deyir? Çünki qəlb, dil Qur'anı oxusa da qəlb hardadır? Qəlb dükandadır, qəlb bazardadır, qəlb evin remontundadır, təmirində, hə? Qəlb avtomobilin təmirindədir, qəlb aylıq gəliri hesablayır, uşaqların təhsilini hesablayır, qəlb dağınıqdır. Faydalanmaq istəyirsəniz, təhsilənmək istəyirsəniz, deyir, qəlbi cəm elə. Quran oxuyarkən oxuduğuna, qulaq ver, dinlə, sanki Allahın qarşısında durub Allahın xitab etdiyi şəxs kimi ol. Və bil ki, bu Qur'an Allah Taalanın sənə olan xitabıdır. Yəni, bunu diqqət elə. Və həmçin səbəblərdəndir, müsəlman duymalıdır, başa düşməlidir, dərk eləməlidir ki, hər bir ayə sanki sənə müraciət olunur. Oxunulan hər ayə bir sənə deyilir. Və baxdı, səhabələr necə idi? Ənəs ibn Məlik deyir ki, bu ayələr nazil olduqda Hucurat surəsinin əvvəlki ayələri Ya yuhəlləzinə əmənu Lə tərfə o əsvatəkum fəvqə sovtin nəbi Ey Peyğəmbər, ey iman gətirənlər Ey iman gətirənlər Peyğəmbərin səsindən öz səsinizi qaldırmayın, yüksəltməyin Və lə təcəhəru ləhu bil qavli Və danışıqda sözdə onu bəkdən çağırmayın Kəcəhri bə'dikum li bə'din bir-birinizi xitab edib çağırdığınız kimi Ən təhbətə əməlukum və əntum lə təşğurun. Yoxsa özünüz bilmədən əməlləriniz batılar. İsəb ibn-i Qeys evində oturur və deyir ki, mən cəhənnəm əhliyəm. Və Peyğəmbər s.ə.v yanına getmir. Və Allah Rasulü s.ə.v-nə soruşur Səad ibn-i Muazdan. Deyir ki, ey Əbə Amr, səbit nə olub, xəstədirmi? Səad ibn-i Muaz deyir ki, diyor, mənim qonşumdur, xəstə olduğunu bilmirəm. Və Səad ibn-i Muaz gəlir Səbit ibn-i Qeysin yanına və ona Peyğəmbər s.ə.v dediklərini xatırlayır, deyir ki, Səbit ibn-i Qeys, bir ayələr nazil oldu, bu ayələr. Və siz də bilirsiniz ki, mən Peyğəmbər s.ə.v-in səsindən daha yüksək səsi olan birisiyəm və mən də cəhənnəm əhliyəm. Və Səad ibn-i Muaz bunu Peyğəmbər s.ə.v deyir, Allah Rasulü s.ə.v deyir ki, əksinə o cənnət əhlindəndir. Yəni, sahabələr fikir, ayə nazil olur, özünə
götürür ki, bu mənim üçündür. Sanki mənə xitab olunur. Və həmçin səbəblərdən ayələri tədəbbür etmək, mənalarını başa düşməyə çalışmaq və həris olmaq. İnsan həris olmalıdır ki, Allahın kitabını oxuyarkən başa düşməyə çalışsın, təfsirlərə qayıtsın. Və bu da qəlbin yumşalması və ayələrin mənalarını başa düşməyə daha yaxındır. Çünki başa düşmək, anlamağa çalışmaq elə Quranın nazil edilməsinin əsasıdır. Sad surəsində Allah təala buyurur, Kitabın ənzəlnəhu iləyikə mübarəkun, bizim sənə nazil etdiyimiz kitab mübarəkdir. Liyəddəbəru əyəti ayələrini tədəbbür etdir, fikirləşsinlər. Və liyəddəkkərə ulul əlbəb və ağıl sahibləri ibrət alsınlar, deyir. Və həmçinin təsirlənmənin səbəblərindən insan Quranda olan o qissələri, hikayətləri çıxarmağa çalışmalıdır, möcüzələri. Allah da buyurur, لَقَدْ كَانَ فِي قَصَصِهِمْ عِبْرَةٌ لِأُولِ الْأَلْبَابِ Onların, yəni o peyğəmbərlərin qissələrində ağıl sahibləri üçün ibrətlər vardır. Və buna varədə çox ayələr var. Allah təala bizi eşidib yaxşısına tavladan etsin.